Fevral, bu zəlzələ baş verəndə mən səhəri çox pis bir xəbərlə açdım. Bəli. Və hələ də o pis hisslərin içərisindəyəm, o dərin sarsıntının içərisindəyəm. Və o sarsıntının nəticəsi olaraq 6 fevral günü 11-12 radələrində mən Qardaşlıq Çağırışı adlı şeirimi yazdım. Oo. Və bu şeirlə mən çalışdım ki, qardaş Türkiyə xalqına, bütün Türk dünyasına dəstək olum. Yəni, buna çalışdım. Təşəkkür edirəm. Verin də onu mənə, əzizim. Buyur. Qardaşlıq çağırışı. Dözümlü ol, Türkiyə. Ümidini itirmə. Hər şey yaxşı olacaq. Deyib ancaq səbr elə. İmdadına çatırıq. Sən gözlə yolumuzu. Duman, çən, bürüsə də indi sağ solumuzu. Bizi dayandırmadı. Güclü qar, güclü külək. Birliyimizin gücü oldu hamıya örnək. Canımızdan can qopdu. Titrədi neçə ürək. Dağıntılar altında qalana edək kömək. Məzlumların harayı, yeri, göyü titrətdi. Neçə çarəsiz insan bu gün cənnətə getdi. Dərin kədərimiz var. Allah olsun Türkiyə yar, qan donduran faciə qəlblərə yağdırır qar. Səninlədir duamız, acın bizim acımız. Qardaş ölkəm, Türkiyəm, bitəcəkdir yasımız. Qismətdir yaradandan, bu böyük bir imtihan. İnanırıq, sən bundan üzvaq çıxacaqsan, gələcəyə sən inan. Ərşə səslənsin duan, qaranlığa aydınlıq gətirəcək Ərdoğan. Qoy bilsin bütün dünya, hamı eşitsin bunu. Yeddi günlük matəmin tezliklə gələr sonu. Talib bu günü yazdı, qan ağlayır gözümüz. Pis günün ömrü azdır, gecənin sonu gündüz. Bu dövlət zəlzələdən enən, yıxılan deyil. Bizim qardaşlığımız bitən, sonlanan deyil. Hamımız səninləyik, gəl bircə addımlaya. Buyurdu xoş sabaha, biz gəl bircə çıxaraq. Ay ulduzlu al bayraq, hey qalxdıqca qalxacaq. İnşallah Türkiyəmdə toy bayram da olacaq. Sənə dözüm verəcək, inan, qulu yaradan. Bil ki, yalnız deyilsən, sənlədir Azərbaycan. Axsa da gözümüzdən qəmin, kədərin yaşı, düşməsin dilimizdən qardaşlıq çağırışı, qardaşlıq çağırışı. Sevindik, çox sağ ol əzizim, mikrofonu götürək. Mən sənə təşəkkür edirəm, sənin...